Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Hər kəsin qarşıdan gələn Novruz bayramı münasibətilə təbrik edirəm. Allah hər kəsə ilk öncə can sağlığı versin. Hər kəsin evində bol ruzu, şənlik, hər zaman bayram olsun. Elimizdə, günümüzdə toy büsat olsun inşallah. Dostlar, bugün şəkərbura paxlava hazırlayırıq. Bilirsiniz ki, şəkərburanın bir-iki video qabaq paylaşmışdım. İndi başqa resepti, paxlavanı da keçən il paylaşmışdıq Novruz bayramında. Yenidən paylaşıram. İnşallah ki, bəyənərsiniz. Çünki sabah artıq Torpaq çərşənbəsidir, bayrama hazırlıq edirik. Şinətlərimizi hazırlayaq, sonra bazarlarımıza gedib biz də bayrama hazırlaşaq. Biz başlayaq işimizi. Dostlar, birinci şəkərburanı hazırlayıram. Şəkərbura üçün bizə lazımdır. Bu dəfə mən, bilirsiniz, həmişə mirvari unundan istifadə edirdim. Mukaveli unundan istifadə edirəm ağlığına görə. 1 kiloqram un lazımdır. Məndə 2 kiloqramlıqdır. 1 kilo bölüm. Dostlar, demək dünən, videonun əvvəlindəki göstərdim. Dünən Elnarə də gəlmişdi, qardaşımın yoldaşı. Bilirsiniz ki, üstünə sağlıq, süzə sağlıq. Anamın bacısı xəstədir, yəni bacım, xalım deyək də xəstədir. Anam onun yanında qalır. Elnarə gəldi, burada köməkli pişirdik. Ona da, özümüzə də mənim sifarişlərim vardı. Paxlavamız bayaq gəldi, apardılar. Qıraqlarından çıxandır. Bunu sizə yaxından göstərmək istəyirəm. Baxın, paxlavamız çox gözəldir. İnşallah o bir paxlavanı da kəsən çıxaranda göstərəcəm. Paxlavamızın rəngi çox gözəl. Alt hissəsi də gözəl pişib. Bu arada da dostlar, demək mən yeni soba aldım. Sizə qeyd eləmişdim. Sobamı dəyişdim. Çox gözəl sobadır. Yaxşı pişirir. Mən də bilirsiniz ki, qaz peçində idi. İndi bununla dəyişdim. Həm mənə yaxın oldu, Hasan da oldu. Həm də ki, demək olar ki, çox da gözəl paxlava, şəkərbura, badamlara pişirir. Demək, 1 kiloqramına 3 ədəd yumurta sarısı, mən sizə qeyd eləmişdim ki, bildiyim bütün reseptləri sizinlə bölüşəcəm. Sizə hansı uyğun, sizə xoş gəlirsə, ondan hazırlayarsınız. Ancaq sizi əmin edirəm ki, dostlar, şəkərburanın düşməni süddür, süd vurmayın. İndi bu dəfə adi su ilə yoğururam. Çox gözəl kövrək xəmiri var. Bir ay belə qalsa boyatılamır, nə də ki dadını dəyişmir, qurumur. Bir dolu xörək qaşığı şəkər tozu, çay qaşığının ucunda quru maya, damaq dadımıza uyğun 1 çimdik duz, $300 qram əridilmiş yağ, adi ilıq su ilə də xəmir yoğururuq. Su aparana qədərdir, az-az tökürük, bərk xəmir yoğururuq. Xəmirimizi biraz da daha yaxşı yoğururuq. Nə qədər yaxşı yoğursa, şəkərburamızın içiliyi o qədər də gözəl kövrək alınır.
Xəmbirimizi birbaşa kündəliyirik. İçliyini hazırlayana qədər bir 10 dəqiqə dinlənsin. Buza bir porsiyadan 35 ədəd şəkər bura çıxır. Mən 32 dənə etdim, biraz böyük etdim, sifarişdir. Çünki 1000 şəkər bura eləmədim, biraz ölçülərini böyük edəcəm. Dostlar, indi də paxlavan xəmirini yoğuraq. Yarım stəkan, 1 stəkan südə yarım stəkan su tökürəm. Bu quruşqa stəkan yarım tutur. Stəkan əridilmiş kərə yağı, 2 xörək qaşığı xama, neçə faizli olsun fərq eləmir. 3 dənə yumurtanın sarısı, apardığı qədər undur, yenə onu ölçü ilə deyim sizə. 2 stəkan tökdükdən sonra üzərinə 1 xörək qaşığı şəkər tozu, 1 çimdik duz, 1 çay qaşığı, dolu olmayan çay qaşığı da quru maya, yedi stəkan da un tökdüm. Nə bərk, nə də çox yumuşaq olmasın. Orta ölçüdə xəmir yoğururuq. Bu xəmirimiz də hazırdır. Bunu da içliyini hazırlayana qədər 15 dəqiqə dinlənsin. Dostlar, paxlavamızın şərbətindən yağını da əridək, sonra içliyimizi hazırlayaq. Demək, bir lis paxlava üçün məndə indi təzə olan sobanın listi böyükdür. Harısa 40-ın 35-ədir, 32-35 arasıdır məncə. Amma böyükdür. Demək, onun üçün hazırlayıram indi mən. Əridirəm 600 qram yağ. Şərbət üstündə demək 3 stəkan şəkər tozu, 2 stəkan da su tökürəm. Suyumuz da qaynar su olmalıdır ki, şərbətimiz yaxşı alınsın. Şərbət qaynayanda da 1 dilim limon tökəcəm. Paxlavamızın içliyini hazırlayırıq dostlar. Mən stəkan ölçüsündən eləyirəm. Səkkiz stəkan belə çəkilmiş qoz ləpəsi lazımdır bir porsiya üçün. Kilo ilə desək 800 qram. Demək 8 stəkan qoz ləpəyə çəkilmişə.
3 stəkan yarım şəkər tozu tökürəm. Dolu xörək qaşığı da hil. Şəkər brançilini hazırlayırıq. Bir porsiya üçün 600 qram fındıq ləpəsi lazımdır. Mən 300 qram fındıq, 300 qram qoz ləpəsi eləyirəm. Yəni, sifarişlərlə xoşlayır. 600 qram qoz ləpiyə, 500 qram, 450 qram şəkər tozu tökürük. Doldurum gətirim. Bir çay qaşığı da hil tökürük. Dostlar 10 dənə yağıb pişirəcəm. Qalanını qoyuram soyuducuya. Bunları hazırlayıb büküb bəzəyənə qədər. Xəmirimiz çox mayalanmasın. Qıraq hissələrini, hər yerini adi su ilə siladırıq ki, içli, yəni dökəndə baxın belə yapışsın. Birinci hamısını dolduraq, ondan sonra qıraqlarını bükək. Dostlar, bilirsiniz ki, bu yaxından şəkərbura hazırladım. Bəzənməsini sizə göstərdim. Sadəcə bu fərqli resepti sizinlə paylaşdım. İndi bir ikisini də yenə üzünün bəzənməsini, qırağının bükülməsini göstərim. Tez-tez dedim ki, paxlavamıza keçək. Hamısını hazırlayaq. Şəkər buralarımızın üzü artıq donub, quruyub. Qoyaq pişsin. 150 dərəcədə alt üst rejimdə üzü qızarmamaq şərti ilə pişiririk. Dostlar, gözəl pişirir, ağappaqdır, üzü tam quruyub, alt hissəsi pişib, artıq çıxarıram. Paxlavan xəmirini kündəliyirik. 2 dənə böyük, alt üst. Qalanlarını xırda edirik. 8, 9, 10. Neçə dənə istəsəniz elə. Yenə mən ölçmürəm, ölçü ilə etmirəm. Təxmini 50
bilirəm ki, altı üstünə qoydu. İki dənə böyük kündə, alt üst, 10 dənə də balaca kündə oldu. İndi kündələrimizin hamısını yayırıq, səririk ki, qurusun, sonra bir-bir listə yığaq. Sonra paxlavanın alt hissəsini birincini ərinmiş yox, belə şif yağına yağlayanda rahat yaxşı doğranır, yəni listə yapışmır xəmir. Birinci qalın olan kündəmizi yayırıq. Dostlar, birinci kündəni yaydıq, yağlayırıq, içlik tökmürük. İkinci kündəni, balaca kündələrdən birini salırıq. Onun üzərinə tökəcək içliyi. Alt hissəsi qalın olmalıdır biraz. Bıçağın uzunla da və yaxud da çöplə haradakı hava var, boşluğu. Eynən şəkərlər kimi havasını çıxarırıq. Çox yox, üzərindən təxmini 2-3 xörək qaşığı ərinmiş yağımızdan tökürük. Bunu niyə tökürük? Üstündən saldığımız xəmir yapışması üçün ən çox bu qıraqlarına tökürəm. Çünki yağın qalanını bişəndə sobada tökəcəm. Bu qaydayla bütün kündələrimizin hamısını içlik töküb, yağlayıb yığırıq. Sonuncu 10-cu kündədir. İndi bunun üzərini yağlayıb, üst kündəni, qalın kündəni salacağım. Üstündən basmırıq, sadəcə bu qıraqlarını bərk edirik. Dostlar, indi qoyuruq bir soyuq yerə və yaxud da xaladelniyə qoyuruq. Tam üzü donur. İndi iynə ilə bu havası olan yerlərini çıxardacağım. Tamamilə gündüz olur üzü. Tam üzü qurusun, sonra üzünü doğrayaq, rəhləyik.
Bu paklavamızın artıq üzərini doğrayırıq. Birinci rəngini hazırlayaq. Mən yumurta, yağ, heç bir şey istifadə eləmirəm. Sadəcə limon rəngindən portağal rəngini adi su ilə həll edib üzərinə çəkirəm. Təxminən 1 çay qaşığı sarı limon rəngi. Az da portağal rəngi vururam. Birinci xətləyirik. Sobamız da istidir. 140-150 dərəcədə 1 saat ərzində pişiririk, amma üzünü yandırmamaq şərti ilə alt hissəsini yandırıram, üzərini axıra yaxın yandırıram. Üzü bərkiyəndən sonra biraz çıxarıb bıçağımızı yağlayırıq. Tam doğrayırıq ki, artıq qaynamağa başlayacaq. Ehtiyatlı etmək lazımdır. Qalan yağımızı da üzərindən tökürük. Dostlar, demək bugün 2 list paxlava hazırlayıram. Birini yumru list etdim, birini belə 4 günc. Artıq bunu da yaydıq, yığdıq. İndi bunu da üzünü qoyaq donsun. Bunu da üzünü doğrayacağım.
Bəzilərində belə bəzəmək istədim. Ortadakı mixəkdir. Bu da qozu, narin, uzun sov kəsmişəm. Çiçəklər hazırlayıram. Paxlavamız isti, şərbətimiz də soyuq. Tökürük, tam canına çəksin. Sabaha qədər şərbətin canına çəkəcək. Dostlar, istədim bir 5-10 dənəsini belə edəm. Amma çox yorulmuşam. Dünən, bugün artıq neçə porsiyadır ki, paxlava şəkər vur etdirəm. Biraz belə işlərə hevsələ lazımdır. 2 dənəsini etdim maraq üçün. Qalanlarına qoz etdim yenə. Onu da artıq qoyaq pişsin. Dostlar, nəhayət ki, bugünün paxlavalarını, şəkər buralarını yekunlaşdırdıq. Dünən, bugün çox yorğunuq. 2 gündür ki, şəkər bura, paxlava badam bura edirik. Allah hər kəsə bol rızı versin. Müştərilərimizə də çox sağ olun deyirik bizi seçdiyi üçün. Biz də bildiyimiz reseptləri sizinlə paylaşırıq ki, sizə də az olsa faydamız olsun. Əgər bəyənib reseptlərimizdən faydalanırsınızsa, nə xoş bizə. Hər birinizə Allahdan arzu edirəm ki, bu qarşıdan gələn Novruz bayramı ilk öncə hər birinizə can sağlığı versin. Ondan sonra da gözəl bolluğu versin ki, hər kəs əziz bayramımızı gözəl, şad, xuraman keçirsin. İnşallah sabahda İlaxır çərşənbəsidir. Bayram çəkilişlərimiz olacaq. Çərşənbə üçün çəkilişimiz var. Hər birinizə öz minnətdarımı bildirirəm. Çox sağ olun, dəyəri verib gözəl rəylərinizə görə dostlar. İnşallah bayram çəkilişində görüşənə qədər. Gecəniz xeyrə qalsın. Allah amanında.